Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, buyurun baxın. Bir baş bax belə ağlı qırmızı diye satılır. Yanında evçək balası. Birinci qarnadır hörmətli izləyicilər. Birinci qarnadır. Səhər axşam 10-12 litr süd verir. Buyurun baxın. Balasını da görürsünüz, maşallah olsun. Erkek balası var, erkek bala. Buyurun baxın, almaq istəyənlər, qardaşın əlaqə nömrəsini əlaqə saxlaya bilər.